16 yaşlı Wunderkind Teymur Əsgərov. İstedadlı futbolçunun sorağı Türkiye'den gelir. İndi bu oyuncunu daha yakından tanıyacağız. Fakt budur ki, Azərbaycanın xaricdə çok az futbolçu var. Ölkə hüdudlarından kənarda cəmi bir neçə legionerimiz çıxış edir. Teymur Əsgərov isə yeni yetmə olmasına baxmayaraq, artık ona legioner həyatı yaşamaq qismət olur. Mən futbola 8 yaşımdan başlamışam. İş məhcim Yaşar Vabizadə olub. Sonra bir dönem Neftin əvəz edici heyətində məşq eləmişəm. Qarabağ klubun əvəz edicilərində məşq elədim. Və sonra Bakının əvəz edici heyətində sağ yarı müdafiəçi, sol yarı müdafiəçi, orta pozisiyadan, yəni məhcilər hər yerdə məni oynada bilirlər. Mənə güvənib hər yerdə məni oynada bilirlər. İstanbul, Asiya ile Avropanı birleştiren şehir, dünyanın en romantik mekanlarından biri. Belə nəhəng şehirde, megapolisdə baş çıxarmaq heç də asan məsələ deyil. Ancaq Teymur İstanbul'a gəlməyi və özünü göstərməyi bacarıb. Həm vətənimiz daha güclü klubların formasını geyinməyi arzuluyor. Klubunun əvəzli heyətində oynayarkən Türkiyədə mənə təklif gəldi menecerin vasitəsilə. Adana'ya üst tutdum və Adana sporla müqavilə bağladım. Sonradan mən İstanbul'a üst tutdum. İstanbul'da Bakırköy'də, hal-hazırda Bakırköy spordan tema məşqlərə qatılıram. Və çox sağ olsunlar, uşaqlarla, hocalarla aram iyidir, çox iyidir. Və mənə çox qayğı göstərirlər, yardımcı olurlar. Hər köməyə mənə vasitə yaradırlar da. Teymur genç ve yetenekli bir futbolcumuz ama tabii ki eksiklikleri var. Gençliğinden kaynaklanan eksiklikler var. Biz de ona bu eksikliklerini tamamlaması açısından her yönden yardımcı olmaya çalışıyoruz. O da gayretli, yetenekli. Arkadaşları ona Messi diyorlar. O da biraz daha gayret ederse iyi yerlerde futbol oynamaya aday genç bir kardeşimiz. Bir neçə il əvvələ qədər Türkiyə Super Ligasında mübarizə aparan Bakırköy klubunun baş məşqçisi Teymurun üstün tərəflərini də açıqladı. Bu yeni yetmədə hər bir peşkar futbolçuya lazım olan keyfiyyətlər cəmlədi. Çabuk düşünmesi, süratli olması ve topları iyi vurması onun için avantaj. Kısa boylu olmasından ve çabukluğu da ona araya atılan paslarda büyük avantaj sağlıyor. Kendi yaş grubunda, milli takımda oyuncak kapasitesi var. Rasim Karan'ın xüsusi təqdimata ihtiyacı yoktu. Vaxtilə Xəzər Lənkəran ve Qarabağı çalıştıran təcrübəli məşqçi Türkiye'de Teymurun çıxışını dikkatle izleyir. O da futbolçumuz barədə yüksək fikirdədir. İşte burada Bakırköy'e gelen Teymur Əsgərov var. Yani çok cavan, 15-16 yaşındaki çocuk. Çok iyi yerlere gelecek, ümit ediyorum. Yuma komandaya da gidebilir. Milli komandanın şərəfini qorumaq istənilən futbolçu üçün pik nöqtə sayılmalıdır. Teymurun əsas məqsədi güclü klublarla yanaşı Azərbaycan yığma komandasının da heyətinə cəlb olunmaqdır. İndi Əsgərov yaşına uyğun olaraq 16 və ya 17 yaşlardan ibarət milli komandamızda oynaya bilər. Odur ki, yığma məşqçiləri bu futbolçunu diqqətdə saxlayın. Bakırköy'də oynasam da mənə çoxlu dəvətlər gəlir. Məsələn, Kartal Spordan, İstanbul Büyükşehir Belediyespor'dan, İstanbul Spor'dan. Milli komandada oynamak her bir oyuncunun şerefidir. Azərbaycan millisine mənə dəvət gəlirsə, mən orada oynamağa tam hazırım. İstanbul'u tərk edirik. Özü də nikbin əhvar ruhiyyədə. Burada Azərbaycan futbolunun gələcək ulduzunun yetişəcəyi ümid ilə. Yeni görüşlərə qədər İstanbul.